Birinci mərhələdə İskəndər Həmidov, ikinci mərhələdə Qurban Məmmədov, Amir Mahmud Miraloğlu hakimiyyətin sifarişlərini birbaşa yerinə yetirdi. İlin əvvəlində yaranan Azərbaycan Xalq Hərəkatı ölkədə siyasi aktivliyin artmasına səbəb oldu, lakin bir müddət sonra parçalanma, istefalar bu hərəkatdan yan keçmədi. Azadlıq Partiyasının sədri, Azərbaycan Xalq Hərəkatının həm təsislərindən biri olmuş, sonra isə hərəkatdan uzaqlaşdırılan Əhməd Oruc qeyd edir ki, bu istefa və parçalanmalar səbəb hakimiyyətin bir sıra şəxslərə ələ almasıdır. O bildirir ki, həm təsis olduğu Azərbaycan Xalq Hərəkatı hazırda ləğv olunmalıdır. Azərbaycan Xalq Hərəkatının indiki statusu bir qədər şübhəlidir, məlumatı ona görə ki, bir neçə qruplar var faktiki olaraq hər bir xalq hərəkatının adından çıxış edir. Müəyyən qisim deyir ki, buraxılıbdır, müəyyən qisim deyir ki, biz davam etdiririk. Ondan başqa digər qisim var, onsuz da demokratik xalq hərəkatında bir qrup da var. O, yəni bu baxımdan mən açığı xalq hərəkatı ideyasını məqsədçi şəkildə hakimiyyət tərəfindən belə gözdən salındığı və xalq hərəkatında olan insanların ələ alınmasından prosesin ictimai rəydə çox mənfi bir yönləndirdiyi fikrində. Ona görə bu xalq hərəkatı adından nə qədər tezliklə imtina olunarsa, məncə ictimai rəyə bir o qədər xeyir olur. Müxalifəti nüfuzdan salırlar faktiki olaraq. Bu ictimai rəydə ayrı-ayrı şəxslərin bir-birinə maliyyə ittihamları irəli sürməsi, bir-birinə qarşı əks fikirlər söyləməsi bütünlükdə müxalifətin ünvanına bir, necə deyim, təhdidə. Ona görə mən indiki vəziyyətdə xalq hərəkatı ideyalarının onu yaradanların özlərinin iştirakından çox ictimai rəydə çətin bir vəziyyətdə salındığı fikrindəyəm. Əhməd Oruc qeyd edir ki, sabiq Daxili İşlər Naziri İskəndər Həmidov, Klassik Xalq Cəbhəsi Partiyasının sədri Mir Mahmud Miraloğlu və Qurban Məmmədov hakimiyyətin sifarişlərini yerinə yetirdilər. O bildirir ki, hakimiyyət istəyirdi ki, yaranan Azərbaycan Xalq Hərəkatı sabiq Daxili İşlər Naziri İskəndər Həmidovun cibində olsun. Azərbaycan Xalq Hərəkatında iki dəfə böyük kataklizm olurdu. 2 apreldə İskəndər Həmidovun məşhur çıxışından, Tural bəyə hücumundan, Nemət bəyin çıxarılması, sonra AXH-nin idarə heyətinin iki yerə bölünməsi məsələlərindən. Mən o vaxt dərhal çıxdım ki, bu artıq hakimiyyətin göstərişinlə Azərbaycan Xalq Hərəkatı dayandırılır. Və dəfələrlə Azər Firidunda da məsələnin bağlı çıxdım ki, faktiki olaraq hakimiyyət belə bir xalq hərəkatı istəyirdi ki, o İskəndər Həmidovun cibində olsun. Yəni biz ki başladıq orada Qarabağ Komitəsi yaratmağa, Qarabağ Komitəsində bizim zabitlərimiz yığıldı və rayon şöbələrinin təsis olunması prosesində mən də qatılandan sonra yuxarıdan göstəriş gəldi ki, bu məsələni dayandırım. Mən deyə bilmərəm, İskəndər Həmidov ondan qabaq ələ alınmışdı, yoxsa dövrə ələ alındı, faktiki olaraq yəni bu hakimiyyətin sifarişindən bir dəfə oldu. Ondan sonraki dönəmdə biz bir daha xalq hərəkatını bərpa edə bilərik, ictimai rəydə yenidən cəmiyyətdə inam yarandı. Sonra sentyabr ayının axırlarında, yəni sentyabrın əvvəllərində, avqustun axırlarında məni kənarlaşdırdılar. Faktiki olaraq ikinci dəfə yenə hakimiyyət bizim proseslərə müdaxilə elədi və Azərbaycan Xalq Hərəkatını ikinci dəfə iflic vəziyyətə saldı. Yəni bu baxımdan mən hesab edirəm ki, Azərbaycan Xalq Hərəkatı ictimai rəydə çox böyük dəstək tapmışdır. Azərbaycan əhalisi ayrı-ayrı yerlərdən zəng elərək yerlərdə şöbələr yaratmağa başlamışdı. Millətin böyük inamı yaranmışdı bu təşkilata ki, bu həqiqətin heç kimin nəzarətində olmayacaqdı və bu hakimiyyətlə həqiqi mübarizə aparacaqdı. Təəssüf ki, hakimiyyət ya əvvəlcədən bu adamları ələ almışdı və ya sonraki etapda ələ aldı. Birinci mərhələdə İskəndər Həmidov, ikinci mərhələdə Qurban Məmmədov, Amir Mahmud Miraloğlu hakimiyyətin sifarişlərini birbaşa yerinə yetirdi. Sizcə Qurban Məmmədovun və digər adını qeyd etdiyiniz şəxslərin Xalq Hərəkatını parçalamaqda məqsədi nə olabilirdi? Mən açığı bir mənalı şəkildə bu sualı cavab verə bilmərəm, ona görə ki, onların yerindəyim. Ancaq iki versiya var burada mənim fikrimə. Birinci, bunların xarakterinə gələn bir şeydir. Heç kimin liderliyini qəbul eləməmək və öz biraz xəstə təxəyyülünlə gözünü Xameyni kimi görüb, güya Azərbaycanda, bunlar elə hesablayırlar ki, ola bilər ki, bax, bir variant budur ki, elə hesablayırlar ki, güya hakimiyyət artıq dəyişir. Bu, digər buna mani ola biləcək, aparent ola biləcək şəxsləri kənarlaşdırma xəttindir. İkinci variant odur ki, daha üstün gələn, son mənim qənaətim o isimlətdir ki, bu hakimiyyət tərəfindən oynanılan oyun idi. Yəni, Avropadakı bloggerləri gözdən salmaq, Azərbaycan müxalifət daxilində çox böyük təfriqələr parçalanmalı salmaq və bir-birinə elə bil ki, sonradan uyuşmaz bir vəziyyət. Bax, fikirləsin, bugün müxalifət daxilində Avropada, əsas bugün təbliğat resursları Avropadan da bizim əsas bloger. Onların arasında hansı münasibətlər var? Düşmənçilik münasibətləri bir-birinə qarşı. Eləcə də həmin siyasi qüvvələrin Respublikadakı, tutaq ki, müəyyən deyim də,
müdafiə elədiyi qüvvələr arasında hansı münasibətlər var? Çox kəskin fikir verirsiniz. Ölkədə seçki başlayır, ölkədə Dağlıq Qarabağ problemi ilə bağlı çox ciddi proseslər gedir. Bu da müxalifətin bir araya gəlməsi mümkünsüzdür görünür sanki. Hətta müxalifət birlikdə yığılıb bu məsələləri bir yerdə müzakirə eləmək imkanı da deyil.